Tefal naqilsiz və çox funksiyalı tozsoran olaraq ev təmizliyini daha asan və sürətli etmək üçün yaradılıb. Maraqlı gəldisə, videonu sona kimi izlə. Bu model üçü birində dizayna malikdir. Həm döşəmə, həm divar və tavan kənarları, həm də əl tozsoranı kimi istifadə oluna bilər. Güclü 22 voltluq litium-ion batareyası sayəsində cihaz bir şarjla 45 dəqiqəyə qədər fasiləsiz işləyə bilir. Və bu orta ölçülü evlər üçün kifayət qədər geniş təmizləmə müddətidir. Batareyanın tam dolması isə təxminən 4 saat çəkir. Tozsoranın fırça başlığında yerləşən led işıqlandırma xüsusiyyəti qaranlıq və çətin yerlərdə, məsələn, mebel altlarında tozları asanlıqla görməyə və təmizləməyə imkan verir. 130 vat gücə malik mühərrik isə yığılan tozu siklon texnologiyası ilə güclü şəkildə konteynerə yönəldir. Cihazın ümumi çəkisi 2.2 kiloqramdır. Bu da onu həm yüngül, həm də uzun müddətli istifadə üçün ideal eləyir. Ergonomik tutacaq və balanslaşdırılmış dizayn sayəsində təmizliyi əlləri yormadan aparmaq mümkündür. 0.55 litrlik toz konteyneri rahat şəkildə çıxarılır və su ilə yuyula bilir. Həmçinin cihazla birlikdə gələn divara montaj bazası onun və aksesuarlarının səliqəli saxlanmasını asanlaşdırır. Tefalin bu tozsoranı müasir evlərdə gündəlik təmizliyi daha praktik eləyir. Vaxt itirmə, elə indi kontakt.az-dan sifariş elə.